Bir nəfərdən eyləsəm ehtiyat mən, bir nəfərdən eyləsəm ehtiyat mən, sonra gedib yata bilmərəm rahat mən. Sonra gedib yata bilmərəm rahat mən, bir nəfərdən eyləsəm ehtiyat mən, sonra gedib yata bilmərəm rahat mən. Sonra gedib yata bilmərəm rahat mən, sonra gedib yata bilmərəm rahat mən, bir nəfərdən eyləsəm ehtiyat mən, sonra gedib yata bilmərəm rahat mən. Ruslan bu yerdə salmarıq qalma qal, Ruslan bu yerdə salmarıq qalma qal, cüm bilirik ki olacaq susal baxa, məcburam özüm deyərəm dalbadal. Gözləməyəcəyəm süzü bir saat mən, gözləməyəcəyəm süzü bir saat mən, bir nəfərdən eyləsəm. Rüşət göstərirəm mən, verə-verə məsləhət göstərirəm mən, çıxıb toyda sənət göstərirəm mən, alıram svobodnu 500 manat mən, alıram svobodnu 500 manat mən, bir nəfərdən eyləsəm ehtiyat mən. Gedib yata bilmərəm kim kimi, təqib edib izləyəcək kim kimi, hələ görərik gözləyəcək kim kimi, sən tapancısan hələ avtomat mən, sən tapancısan hələ avtomat mən, bir nəfərdən eyləsəm ehtiyat mən. Yatıb bu meyxanədə mürgüləmərəm, kim deyir ki məclisə nur siləmərəm, mən bir adam şit zarafat eləmərəm, özüm götürmürəm şit zarafat mən, özüm götürmürəm şit zarafat mən, bir nəfərdən eyləsəm bir çoxsun atdı bizim meyxana, gedəcək istəd atdı bizim meyxana, gedəcək ehtiyatdı bizim meyxana, fərz elə şahmatdı bizim meyxana, şah aydındır piyada sən sən at mən, şah aydındır piyada sən sən at mən, bir nəfərdən eləmərəm ehtiyat mən. Aydın ki var dəqiqələri sahibdir, dərsə gəlməyib yazılan qayıbdır, yaxınlarına ziyan deysin ayıbdır, amma özüm qalmışam salamat mən, amma özüm qalmışam salamat mən. Hamısın əlüzlər olan saqqala, mələ indi gəlmişəm hala, nə qədər xırdalıyırsansa xırdala, unutma eyni sözdür şeiriyat mən, unutma eyni sözdür şeiriyat mən. Sən də sıxmısan, üşək aşkardasan, əlimi getirirəm desələr dardasan, zəng edirəm ad gözəl ol, hardasan, oturmuşuq kənddə tövlədə at mən, oturmuşuq kənddə tövlədə at mən. Sən də yaxşı qafiyələr qurarsan, olmayan da özündən uydurarsan, söz demisən arxasında durarsan, saba gəlir üzsüzə bu təsərrüfat mən, saba gəlir üzsüzə bu təsərrüfat mən. Sən kiminsə izni pis günə qoydun, bəhri qırıb vəzni pis günə qoydun, ne şeydi yaz sözünü pis günə qoydun, axı deyəcəydim poğa ay bırat mən, axı deyəcəydim poğa ay bırat mən. Sən mənlə salma günlə ixtişaş, münqam mənlə danışırsan qaqaş, münqam mənlə danış günlə yavaş, yaxşı ki qərdəşlər atmışız şabaş, haçandır rastlaşmayırıq manat mən, haçandır rastlaşmayırıq manat mən. Həmişə sənin qayğıla mən qalmışam, yaxşı söz dedin sənə əl çalmışam, rəhim neçə-neçə toylarda olmuşam, görməmişəm bu zürünə toy büsat mən, görməmişəm bu zürünə toy büsat mən. Gəl bura toy müsat lazım olanda, sənə bir damcı blat lazım olanda, şabaş nədir manat lazım olanda, yıx promoy tələbə və bankamat mən, yıx promoy tələbə və bankamat mən, bir nəfərdən eyləsəm ehtiyat mən, sonra gedim yata bilmərəm rahat mən. Ay yağış yağsa açıq tutar çətrini, o elə güldə hamı alır ətrini, aydının kim istəmir ki xətrini, onun sözünə ən birinci fanat mən, onun sözünə ən birinci fanat mən. Başlamışam həmişə sözlə qarətə, sən baxşı nəndə ki cəsarətə, tezliyinə mən gecələm istirahətə, 20 ildir vururam pesat mən, 20 ildir vururam pesat mən. Gəl kömək eyləyək ona
dardadır 40 yaşı var bilmir qiblə hardadır Şəriət eliyim sənə təbliğ atma Şəriət eliyim sənə təbliğ atma Ha qibləni Allah buyurub din deyib Qibləni Allah buyurub din deyib Qulaq eşidən duaya amin deyib Canlı efirdən bunu Putin deyib Mübarizin qaldım ölümün amat mən Mübarizin qaldım ölümün amat mən Bir nəfərdən eyləsəm ehtiyat mən Ha baxıb sənin halıva kövrələcəyəm Bu cür nə məclisdə də dincələcəyəm Aydın sən dalınca mən gələcəyəm Baxma görməmişəm çempiyonat mən Baxma görməmişəm çempiyonat mən Ay çox da özünə şərait quran oğlan Şair olub yerindən duran oğlan Birini deyək iPad at vuran oğlan İstedadına zənətinə at vicat mən İstedadına zənətinə at vicat mən Bir nəfərdən eyləsəm ehtiyat mən Sonra gedib yata bilmərəm rahat mən Öyə gedib yata bilmərəm rahat mən Öyə gedib yata bilmərəm rahat mən Ha bunları şirin şirin narahat edəndə Dəyişdirib yerin narahat edəndə Təsadüfən birin narahat edəndə Özüm daha çox olmuşam narahat mən Özüm daha çox olmuşam narahat mən Bir nəfərdən eyləsən Daha təkrar yaşayır meyxana Üzə çıxıb aşkar yaşayır meyxana Nə qədər bunlar var yaşayır meyxana Demə tələbat var aydın tələbat mən Demə tələbat var aydın tələbat mən Sözmə durmuşam əmşad qısat mən Meyxananı özüm gətirdim tama Ehtiyacım yoxdur mənim reklama Yatmaq istəyəndə papa inanmama Ola da gecə eləməmişəm mesaj mən Ola da gecə eləməmişəm mesaj mən Rəhim toya tədbirə bax cinan sən Yoxdur edən vacirə bax cinan sən Tələbatlı şairə bax cinan sən Güclən eləyirəm bunu pakrıvat mən Güclən eləyirəm bunu pakrıvat mən Sözüdü ilhamı gələndən sonra Dəqiq dedilər bu biləndən sonra Məni fikirləş aydın öləndən sonra Payız köhnə şəkillər kravat mən Payız köhnə şəkillər kravat mən Ha harda söz olmur peşəkarlar olmur Gələndə çaqqal canavarlar olmur Hansı toyda belə xiridarlar olmur Sərf edirəm boş yerə külliyat mən Sərf edirəm boş yerə külliyat mən Laçın getdi, Ağdərə getdi əldən Laçın getdi, Ağdərə getdi əldən Gör neçə yaylaq dərə getdi əldən Günhan deyən mənzərə getdi əldən Gəli qalım şəkil çəkən aparat mə Gəli qalım şəkil çəkən aparat mə Ay rəqiblərdən ehtiyat eləyirsən Həl oturub addıqat eləyirsən Mənim neyimi pakrovat eləyirsən Özvü həmşə etmişəm vuruçat mən Özvü həmşə etmişəm vuruçat mən Barışaram, kiminlə küstürəm, soram, barışaram Sabahları zəng edərəm, soruşaram Süzdə qoymuşam, necə təəssür atmə Süzdə qoymuşam, necə təəssür atmə Səndə xeylidir şeylər, qəzəllər Gəl çəkim haqqımda sənin məsələr Bu gün nə qərtə eləmişəm əməllər Axşam eyləyirəm sartiravat mən Axşam eyləyirəm sartiravat mən Bir nəfərdən eyləsəm ehtiyat mən Sonra gedib yata bilmərəm rahat mən Gör ürəkdə bir neçə niyyət qalıb Etmə düzün millətə xidmət qalıb Mən xiridarlar yaman əsrət qalıb Gərək görüş keçirdim cəmaat mən Gərək görüş keçirdim cəmaat mən Axşam gedib yatmayalım Ruslan vəziyyətini gərgin eyləsək Fikirləri bir də yəqin eyləsək Meyxana səviyyəsini təyin eyləsək Yaxşı xırdalan aydındır babat mən Yaxşı xırdalan aydındır babat mən Mən nə söz deyim sözü və qəzəl və Gül kimi fürsətdir düşübdü əl və Mələk deyir baxma sonda əməl və Aparıram bu tərəfdə qeydiyyat mən Aparıram bu tərəfdə qeydiyyat mən Evə gedib yata bilmərəm rahat mən Evə gedib yata bilmərəm rahat mən Kinəm mən ürəyi darlıyam Bəlkə can keçsin çox maraqlıyam Əməlmə yox imamlarıma bağlıyam Əməlmə yox imamlarıma bağlıyam Ancaq onlardan umuram nizat mən Ancaq onlardan umuram nizat mən Bir nəfərdən eyləsəm ehtiyat mən Sonra gedib yata bilmərəm rahat mən Bir də
təkrar eyliyim olun rahat. Belə şeyə icazə verir şeyriyat. Yaxşısı aydındırsa Pünhan babat. Sənətə nifrət edirəm bu saat mən. Sənətə nifrət edirəm bu saat mən. Eşkimi körlüyorlar, meyhaniye şövgümü körlüyorlar. Belələridir zövgümü körlüyorlar. Danışıram axırda cəfəngi yatma. Danışıram axırda cəfəngi yatma. Aa, bir deməyim vardısa bir yazmağım. Yaxşıdır mənalı fikir yazmağım. Qəribə durməyim şeir yazmağım. Qobu yolu istimai nəqliyyat mən. Qobu yolu istimai nəqliyyat mən. Evə gedib yata bilmirəm rahat mən. Mənə yazdığından danışırsan day. Allah verib hamıya istedad pay. Allah verib hamıya istedad pay. Xoş günüm olmayıb elə barmaq say. Elə bil əzəldən rəqibik həyat mən. Elə bil əzəldən rəqibik həyat mən. Gülü nəfərə eyləsəm ehtiyat mən. Gecə gedib yata bilmərəm rahat mən. Gecə gedib yata bilmərəm rahat mən. Bəla xəzinəsindən, bizə də verib xuda xəzinəsindən. Neysə götür vəfa xəzinəsindən. Şərəf odur vicdan bu mənəviyyat mən. Şərəf odur vicdan bu mənəviyyat mən. Sonra gedib yata bilmərəm rahat mən. Sonra gedib yata bilmərəm rahat mən. Mən bugün ustadlarla meydan edirəm. Rəhim olur aradan öksan edirəm. Yoxlamışam Hasan ehsan edirəm. Qazanıram əvəzinə 5-6 qat mən. Qazanıram əvəzinə 5-6 qat mən. Həyat teatrdur sabar səhnəsi. Bəşərdür başrolda kübar səhnəsi. Gəlir ağlıma intihar səhnəsi. Bomboş otaqdur 1 metrə kanat mən. Bomboş otaqdur 1 metrə kanat mən. Sözümdür edən Ruslana təs. Rəhim üçün qurulub maraqlı təbir. Varsa şeiriyyatda 5 dənə şair. Adın diva trit stiri piyat mən. Adın diva Maşallah antika yığıncaq gedir. Meydana ortaq gəlir, ortaq gedir. Mən şərəfim yox, pulum ancaq gedir. Axıra ikimiz qalırıq, bılat mən. Axıra ikimiz qalırıq, bılat mən. Bir nəfərdən eyləsəm ehtiyat mən. Gecə gedib yata bilmərəm rahat mən. Ay körpə görüb götürmüşəm qoynuma. Bunları sözlə yətirmişəm oyunuma. Qorxuram ki haqqı qalar boynuma. Qorxuram ki haqqı gələr boynuma. Saxlamıram evdə fitrə zəkat mən. Saxlamıram evdə fitrə zəkat mən. Bir nəfərdən eyləsəm ehtiyat mən. Qabağda Pünhan neçə tədbir qalıb. Sənətdən əpələng nə də şir qalıb. Müsal deyir üç dənə şair qalıb. Rəhman basılmaz masallı nicat mən. Rəhman basılmaz masallı nicat mən. Bunlar ürəyi şişə qədər də saya bilir. Dosta da qərdəşə qədər də saya bilir. Rus dilində beşə qədər də saya bilir. Oturmuşuq burada riyaziyyat mən. Oturmuşuq burada riyaziyyat mən. Məsə dərman qataq bin olsuna. Amı baxır şeyliyyat kün olsuna. Yaxınlaşın məlumat bir olsuna. Məcburam ötürüm sizə məlumat mən. Məcburam ötürüm sizə məlumat mən. Aydının qurtarmayacaqdır sözü. Bu dünyada qalmayıb onun gözü. Əslində aydın öldürüb təpə gözü. Yalandan deyir öldürdüm bəsat mən. Yalandan deyir vırmışam bəsat mən. Bunlar dini dodağı çeyniyirlər. Arada olur ki məndən inciyirlər. Sən demə Russan qranat deyirlər. Narı neçə il bilmişəm qranat mən. Narı neçə il bilmişəm qranat mən. Bir nəfərdən eləmirəm ehtiyat mən. Sonra gedib yata bilmərəm rahat mən. Sonra gedib yata bilmərəm rahat mən. Ah,
Vüsal Ruslanın hələ yoxdur təni Vırıb qanıva qəltan eləyərəm səni Bələri dur məcbur edirlər məni Gəzdirim üstümdə ləbazimat mən Gəzdirim üstümdə ləbazimat mən Gezə gedib yata bilmərəm rahat mən Gezə gedib yata bilmərəm rahat mən İnşallah yapar Allah canını sağır olsun, var olun Evə gedib yata bilmərəm